Nərimanov rayonunda iki avtomobilin toqquşması zamanı iki nəfər xəsarət alıb. Hadisə Aşıq Molla Cümə və Fətəli Xan Xoyski küçələrinin kəsişməsində baş verib. Lada markalı avtomobilin sürücüsü əks istiqamətli yolda hərəkətdə olan zaman idarə etməni itirib. Bu zaman nəqliyyat vasitəsi Fətəli Xan Xoyski küçəsi ilə gedən Mercedes markalı avtomobilə çırpılıb. Qəza nəticəsində hər iki avtomobilin sürücüsü xəsarət alıb. Avtomobillər isə deformasiyaya uğrayıb. Məlumata görə Lada markalı avtomobilin sürücüsü nəqliyyat vasitəsini sərxoş vəziyyətdə idarə edib. Hadisə ilə əlaqədar Nərimanov rayon polisi arasında araşdırma aparılır. Kamil Əmirli, Orxan Hüseynzadə, Baku TV.